Hər kəsə salam qızlar. Necəsiz? İnşallah ki yaxşı olarsınız. Məndə şükür yaxşıyam. Demə, qardaşımın nişan videosu part 2-nı qarşınızdayam. Part və Part 2-ni izləmək üçün kanalıma keçid edin və qızlar, söhbətin nədən getdiyini o zaman anlayacaqsınız. Baxmayan yeni izləyicilərim üçün Demə, qızlar, biz Bakıdan Şəmkirə nişan apardığımız üçün, yolumuz uzaq olduğu üçün həm qonşuları aparmaq, həm də bizlə bərabər Bakıdan gedən qohumlarımıza görə, atam gördüyünüz kimi maşını tutmuşdu, qızlar. Və biz artıq gəlmişik, Şəmkirdəyik. Bir az Şəmkiri çəkdim sizlər üçün. Həqiqətən də ə, gəzilməli, görməli ə, şəhər idi, qızlar. Ə, getməyə dəyər həm havası olsun, həm də ə, bizim gəlinimiz gil şamkirin özündə qalır. Yəni çox-çox bəyəndim, çox xoşuma gəldi. Burda da bəy maşının görürsüz. Keçən dəfə bu maşını paylaşanda Instagramda bir xanım yazmışdı, ağ maşın tapmadınızmı? Mən düşünürəm ki, bəzən standartlardan kənara çıxmaq olar. Yəni adət-ənənədə sırf nə varsa, imenin o olacaq deyə bir şey yoxdur onu dəyişmək olar yəni. Çünki zövqlər müxtəlifdir, seçimlər müxtəlifdir və zaman artıq dəyişdiyi üçün, yəni il-ildən fərqli gəldiyi üçün ona görə də yəni mütləq gəlin maşını ağdılsa, mütləq ağ olmalı, deyə ömür boyu ağ olacaq deyə bir şey yoxdur. Gördüyünüz kimi ara maşında necə zərif və incə görünürdü. Demək qızlar, bizdə ilk öncə elçilik oldu. Çünki məsafə uzaq idi deyə iki ailə belə məsləhət elədi ki, Yəni ə, çox get-gəl olmasın deyə, əziyyət olmasın deyə. Ona görə ilk öncə evdə gördüyünüz kimi belə gözəl elçiliyimiz oldu, qızlar. Həri oldu. Daha sonra isə biz restorana, nişana getdik. Ə, belə deyim də 3 ildən çox staşdı bir insan olaraq, yəni bu işdə səhifə kanal işlətmək baxımından bu sosial şəbəkələrdə onu 100% sizə əmin edə bilərəm ki, adətən gözəl görünən bir şeylər çox təəssüflər olsun ki, şəklində o qədər videoda o qədər də qəşəng görünmür və gördüyünüz kimi süfrə həqiqətən də videoda gördüyünüzdən qat-qat daha gözəl idi, daha şanşan idi, daha belə göz oxşuyurdu, amma çox təəssüflər olsun ki, videoda istədim kimi düşməyib. Və təbii ki, qızlar həm ə, başqa işlərin arxasında qaçmaq, həm eyni zamanda video çəkmək o qədər də asan bir şey deyil. Ümumiyyətlə video çəkmək asan bir şey deyil, nə qədər sadə görünsədə, və burada tam istədiyim kimi çəkə bilməmişdim detallıqla. Çünki bilirsiniz ki, mən hər bir şeyi xırdalığına kimi göstərirəm. Yəni bax olsun çiyələk olsun, misal üçün çay olsun, izim olsun. Yəni onları lap incəliyinə qədər çəkən bir insan olaraq həm artıq qısa bir müddət idi biz burada. Yəni bir stəkan çay içib, elçilik edib nişana getməli idik. Ona görə həm eyni zamanda Nihat Eyni zamanda başqa işlərə qaçmaq, öz bir bacı kimi, təbii ki, öz üzərimə düşən işlərə həm qaçmaq, eyni zamanda WhatsApp üçün və e, YouTube üçün ayrı-ayrılıqda video çəkmək, təbii ki, heç də asan deyil. Şirniyatları falan tam istədiyim kimi çəkməmişdim, amma təbii ki, qadalarımız keçən videoda da qeyd etmişdim, qızlar, bizim üçün çox-çox gözəl süfrə açmışdılar. Mən bunun haqqında danışanda bəzi xanımlara xoş gəlməmişdi, ancaq mən düşünürəm ki, insan getdiyi yer yerdə gözəl qarşılandığı zaman əlbəttə ona xoş olur. Burada deməq qızlar, qardaşımın dostlarına, gəlinimizin qardaşı qapını açmağa görə, yəni belə bəyin ə, maşın qapısını açmağa görə şirniyyət verirlər. Daha sonra burada gəlinimizi göstərərəm sizə, balaca minnacıq gəlinimizi. Ə, maşallah boy boyunu qəşəng olsa da, yəni yaş baxımından balacadır. Hələ onların 22-23 yaşı var. Burada da atam gəlinə, gəlinin çayına şirin şirniyyət verir. Allah bizi hər zaman belə mutlu etsin. E, mən şükür Allaha düşüncəli insanam. Əlbəttə ki, təzə-təzə baxlar, hər kəsə, hər şey insana xoş gəlir, şirin gəlir. Allahdan diləyim budur ki, inşallah ki bu münasibət hər keçən gün daha da, daha da gözəl olar, ilk günkü kimi olar münasibətimiz. Burda sizə qızlar göstərirəm həri tortumuzu. Dədiyim kimi ilk öncə evdə həri oldu qızlar. Daha sonra gəlinimiz paltarını dəyişdi. Burada da ikinci paltarını görəcəksiniz. İkinci paltarını dəyişdi. Bu nişan paltarıdır. Birinci paltarı biz almışdıq, amma nişan paltarını prokata götürdük. Daha sonra burada tortumuz, həri tortumuz kəsildi. Bir stəkan hər kəs çay içdi. İndi içən içdi, içməyən mənim kimi içməyənlər təbii ki, mən, qızlar, ayın 4-dən ayın 9-una qədər nə yediyimi, nə içdiyimi, heç birini bilmədim. Daha sonra biz ayın 10-da biz elə belə ki, qadalarımızla birlikdə Qədəbəyə getdik. Sağ olsun, gəlinimizin papası bizi Qədəbəyə apardı qızlar və nə yedim, içdimsə, o 5 gün ərzində olan bütün yorğunluğum, bir stəkan çayı belə içməməyimin hamısının mən həmin günü orada ə e, aldığım təmiz hava ilə e, oturub yediyim bir tükət çörəklə əvəz etdim. Artıq burada gəlmişik qızlar, restorandayıq. Burdan biraz sizə çəkiliş eləyirəm. Belə tez bazar, heç kimin üzünü tam tərif göstərmədən e, yazmış bundan öncək videolardan part 1, part 2-də yazmış olduğunuz xoş yorumlara görə hər birinizə təşəkkürümü bildirirəm. Yaxşı ki varsınız ki, mən sizlerle belə gözəl Günümü paylaşıram, dinlərimi paylaşım. Qızlar, biz qardaşımın toy elədik və təbii ki, gəlinimizin maməsi gəldim öz qızlarına toy elədilər. Təbii ki, belə deyim də, yəni çünki o qədər gözəl keçdi. İstər şən, istər restoranın abu havası, çox gözəl yeməklər, hər şey təzə-təzə, hər şey belə fresh, doludolu. Təbii ki, məndə həmişə olduğu kimi hər yerə qaçaqaçla getdiyim üçün e, gördüyünüz şeylər bəlkə də sizə normal çəkiliş gələ bilər, ancaq mən mən özüm özümü çox da qane etmədim, çünki hər bir şeyi tam da incəliklə, detallıqla çəkmədim öz düşüncəmə görə. Bunun da səbəbi var idi, təbii ki, qızlar, çünki bunun da səbəbi o idi ki, e, mənim öz özüm özlüyümdə öz üzərimə düşən iş çox idi və e, təbii ki, bunların hamısını çatdırmaq o qədər də asan deyildi. Bu səfrədə demək gəlinimizin padroqaları oturmuşdu qızlar, yazaq qızlar yemək yirdi. Mənim çəkilişimi görən kimi əllərini dayandırdılar. Mən də dedim ki, narahat olmayın, yeyin, qəşəng manikuriniz falan dişsin. Belə qızlar e, təbii ki, mən e, oynamaq olsun, qonaqların e, üzləri falan olsun, onları sizlərlə paylaşmıram, amma ki, kəş siz də bizim nişanda olardınız, görərdiniz. Necə möhtəşəm bir nişan oldu, necə gözəl bir nişan oldu. Allah bizə bu günü nəsib etdiyi üçün Rəbbimə sonsuz-sonsuz şükürlər olsun, inşallah. Artıq elə bil ki, o təzə-təzə vaxtlardakı həyecan artıq özünü bir rahatlığa buraxıb şükürlər olsun artıq rahatıq qardaşımı nişanlamışıq çünki biz Ceyhunun burada demək bəyimlə gəlinləndən bəyimizlə gəlinimizin iziklərini göstərəm qızlar sizə nişan üzüklərini bu üzüklər olaraq ömür boyu mutluluk gətirsin huzur xoşbəxtlik səadət ailə səadəti gətirsin inşallah balaları olsun xoş günləri olsun birlikdə inşallah ki məktəblərini bitirsinlər sağ-salamat başa vursunlar daha sonra toyları olsun sayılıb seçilən o gözdə olan öndə olan ailələrdən olsunlar inşallah Allah qardaşıma da gəlinimizə də sağlam övladlar nəsib etsin amin Mənə bibi olmağı nəsib etsin inşallah. Amin. Hər iki ailəyə bu iki e, gəncin mutlu, məsud günlərini görməyi nəsib etsin inşallah. Keçən videolarımın birində izləyicilərdən biri yazmışdı, Nikoşu çəkin. Burda yetərincə məncə Nihadı görmüş olacaqsınız qızlar. E, həyat yoldaşıma sonsuz təşəkkürlərimi bildirirəm. Bu bizim nişan tortumuzdur qızlar. Nişan tortumuzu da burada kəsdik. Ancaq nişan tortu kəsilən vaxtı mən harda idimsə, mən o kəsilmə anını çəkə bilməmişdim. Daha sonra artıq nişanımızı yola saldıq qızlar. Yola verdikdən sonra yaxşımadı təbii ki. Bizim qadalarımız Bakıya qayıtmağa qoymadılar və biz həmin gecə onlarda qaldıq. Daha sonra sabahsı günü biz birlikdə qəşəng qadalarımızla birlikdə qəşəng getdik Qədəbəyə gəzməyə. Buradakı pullar nədir qızlar? Bu pullar bizim e, yəni oğlan evi bizim nişanımızda gələn qonaqlarımızın, qohumlarımızın yazdıqları pullardır. Təbii ki, bunlar borçdur. Xeyir də, şər də borçdur. Ancaq Allah Təki bizə xeyirli günlərdən e, pullar yazdırmaq nəsib etsin. Burda aldığımız qoyunu göstərəm qızlar. Qoyun bizlə birlikdə gəlmişdi nişana. Yəni biz qapiyə gələndə qoyun da artıq gəlmişdi. Sadəcə mən həmin momenti həm qoyunu görməmişdim, həm də başım başqa işlərə qarışmışdı deyə mən bu gördüyünüz gözəlcəni axşam çəkməli oldum. Burada Nikoşu göstərirəm qızlar. Bu pianino bizim, gəlinimizin pianinonasıdır. Bəli, bizim gəlinimizin beşillik musiqi təhsili var, pianinə üzrə diplomu var. Burada da Nikoş bibisi ilə biraz pianino çalmağı öyrənir. Gördüyünüz kimi Ha. Hə. Daha sonra isə burada biraz çəkiliş edirəm. Bilirsiniz ki, mən hər gördüyüm hər bir şeyi çəkirəm. Həyatımı keçən dəfə bir izləyici çox gözəl yadımda deyil tam nə yazmışdı, amma o qədər mənim ürəyimə yatan bir yorum yazmışdı ki, Həqiqətən də tam məni yazmışdı da. Yəni ki, mən həqiqətən də həyatımı dolu dolu yaşamağı sevirəm. O da necə dolu dolu. Əgər bu gündən bu anı yaşamışamsa, onu sıradan tez bazar üstündən keçmirəm də. Yəni sevirəm dolu dolu yaşayım, onun dadını, duzunu çıxardım. İnsan həyata bir dəfə gəlir və əlində olanların qadrını, dəyərini bilməlidir. Burda gəlinimizin evlərini çəkirəm qızlar. Allah bu evə hər zaman şadlıqlar nəsib etsin inşallah. Hər zaman qudalarımızın evinə. Vəbşə ümumiylə hər kəs bir-birinin evinə inşallah şad günləri üçün getsin, xeyirli günlər üçün getsin. Yəni pis günlər olmasın, nə qonşu da, nə qohum da, nə ətrafımızda, dost da, tanışda heç kimin evinə pis ə, pis bir səbəbdən gedilməsində. Hər kəsin evi gözəl günlər üçün, qapıları gözəl günlər üçün açılsın inşallah bizim qudalarımızda. O inində inşallah toyumuz üçün Allah nəsib etsin. Toyumuzda gələk bu qapıya. Toyumuzdan öncəki bayramlarda gələk bu gözəl qapıya. Daha sonra gəlinimizin qardaşlarının toyunda, nişanında gələk inşallah. Allah onlara evlərini, eşiklərini göz dolusu versin. Sağ-salamat yaşasınlar. Balalarının toylarını, gözəl günlərini görsünlər inşallah və təbii ki hər kəs Hər kəs öz evində, eşyində öz balasının xoş gününü görsün, gözəl günlərini görsün. Hər kəsin evində toy olsun, bayram olsun. Həyat firavan olsun. Bilə qızlar daha sonra biz hazırlaşdıq, eşək sağ olsun, gəlinimizin <coughs> papası bizi qəşəng apardı. Qədəbəyə, orada da dincəldik. Orda çay içdim, qızlar, yemək yedim. Bunu niyə deyirəm? Çünki ə, ayın 4-dən biz nişan alış-verişinə başladıq. Sadaha sonra ə, ayın 9-una qədər ə, hazırlıq, xonça yığmaq, ev, uşaq, hər şey qarışmışdı hazırlıqlar, nişan hazırlıqları. Daha sonra da qəşəng 9-u nişanımız oldu. Burda niqoşu çəkirəm. Burda hazırlaşırdıq artıq getməyə. Ha. Hə, burada hazırlışırdıq, artıq getməyə, qızlar, indi nihat yatıb. Mən bu fürsətdən istifadə edib tez videonu montaj etmək istəyirəm, çünki nihat oyaq olanda heç çürə vidyonun üzərinə səs yaza bilmirəm çünki o özü üçün danışır və istərsəmiz mənə mane olur. Burda da gördüyünüz, mamamı çəkirəm, nəfəsim mamam. Allah bütün anaları öz balalarına gözü dolusu versin inşallah. Xüsusilə də ıı, qızlarla analar arasında münasibət bilirsiz ki, daha bir tək başqa olur. Ona görə də heç bir ana qısız, qız da anasız olmasın inşallah. Orda Nihatı gördüz qızlar. Nihat it bişikdən ötrü ürəyə gedir. Çöldə it bişik görən kimi adətə olar, onları yemək istəyirdi o dərəcə. Hə, qəşəng danışa-danışa, gülə-gülə iki ailə getdik Qədəbəydə dincəldik qızlar. Hə, onu qeyd etmək istəyirəm ki ayın 9-una qədər inanın Allah ha ki mən ya yəni, nö bir stəkan çayı belə düzəməli. Burada təzə aldığım üzüklərimi sizinlə bölüşürəm. Qardaşımın nişan ərəfəsinə yaxın 2-3 ay falan içində. Keçən videomda da demişdim, özümə biraz qızıllar almışdım, qızlar. Mən sevirəm qızılı və düşünürəm ki, məsəl üçün mənim əlimdə pul olan zaman parfumeriya, kosmetika, paltar falan belə şeylərə o pulu xərclətməkdən sə qızılı daha çox sevirəm. Çünki Mən həbilib sevirəm də, çox sevirəm qızımı. Heç nəyimi olmasa da qızılım olsun. Yəni o dərəcə sevirəm. Hə. Demək, qızlar heç nə 4-5 gün ərzində mən ə, nə yeməy, nə çay, yəni heç birini düznə yatmaq, yoxsuz, acısız, hamsı nəhayət ki, ayın 10-dan biz qəşəng Gədəbəydə necə lazımdı? Bir neçə saat içərisində qızlar çox gözəl istirahət elədik. Evdən yeməklər götürmüşdük ki, orada qəşəng yeməyə xalodnular. Daha sonra sağ olsun gəlinimizin atası da bizim üçün qəşəng kebab çəkdirdi. Oturduq iki ailə qəşəng istirahət elədik. Allah mehribancılığımızı bizə gözlə dolusu versin, daimi olsun inşallah. Və ə, Allah bizə nəsib etsin, belə hər zaman birlikdə gəzməklərə gedək, hər zaman münasibətimiz belə xoş olsun. Burda yatıb niqos, həm maşın gördüm yoldaşımın yatmaq üçün. Işte. Qızlar, həyatda məncə insan üçün hər şeydən vacib, nə mənəvi hər şeydən vacib. Ailə qurduqdan sonra əsl həyat başlayır və keçən dəfədə bunu qeyd etmişdin. Bir izləyici məndən razılaşmamışdı, amma mənim fikrimcə insanın əsl həyatı ailə həyatı qurduqdan sonra başlayır. Çünki nə bilin, mən elə düşünürəm. Çünki insan ailə qurur və həyatında həyatına girən bir həyat yoldaşı, istər qadının, istər kişinin, əgər yaxşıdsa, təbii ki, bir ömür boyu o mutlu olur. Əgər pisdirsə, çox təəssüflər olsun ki, Bir ömür boyda bədbəxt olur. E, yəni həyatı məhv olur da. Həmişə süfrəmiz belə bol bərəkətli olsun inşallah, qadalarımızın da, bizim də. E, qızlar, bizim ilk tanışlığımız Bakıda olmuşdu. Biz onları qonaq etmişdik qəşəng restoranda. E, bəzi şeylər var ki, burada danışmaq danışmaq olar, e, problem deyil, sadəcə detallıq uzundur deyə ona görə də keçirəm onun üstündən. Hə, burada gördüyünüz kimi öz boş qabımı elə yığıram, elə yığıram, güya hamısını elə yiyəcəm. Sadəcə indi video xatırına belə yığıram, da servis edirəm. Göstərəm ki, baxın, yəni yemək yedimdə mən 5 gündən sonra nəhayət ki, mən oturdum, insan kimi yemək yedim. Hə. On deyirəm qızlar. Videoya baxdıqca, baxdıq, çünki deyəcəksiniz ki, ordan ora keçdi, burdan bura keçdi. Videoya baxdıqca, ə, Yadıma düşür deyirəm, hə, bunu da deyim, onu da deyim. Çünki video baxmadan danışdığım zaman danışa-danışa e, gedirəm. Burda da demək böyüklər oturmuşdu, balacalar hərəmiz bir yerə dağılmışdı. Mən də yoldaşımla özümə çay süzdüm. Getdim, qəşəng yoldaşımla çay içdik. Hə. Yoldaşım deyirəm sizə, qızlar. Mən e, özümü bu həyatdan hə, qızlar, Nəhət durdu. Təzədən gəldim onun ayağımı üstəyə lətməyə. Hə. Yatsın Nikoshka, mən də videonu tamamlaya bilim. Mən bu həyatda özümü çox-çox xoşbəxt hiss edirəm, hiss edirəm yox, hesab edirəm, qızlar. Çünki dediyim kimi ə, həyat yoldaşı ə, elə bir Necə deyim də, yəni ailə həyatı elə bir şeydir ki, ə, istədiyim bir insanın, düzgün bir seçilmiş bir insanın burada təbii ki, neynirəm? Qıbışqamı çəkirəm, qardaşımı çəkirəm. Allah onu bizə gözü dolusu versin, inşallah hər zaman mutlu gündərlərini görək, hər zaman gözəlgünlərini gedərək, yenə ordan ora keçirəm. Canım qardaşım, yaraşıqlı qardaşım, belə. Qıbışqam. Hə, qızlar, əndə məch həyat yoldaşımla danışdım. Yəqin ki, video tamamlanmamış danışıq bitirə bilərəm. Nə isə burada da Nikoşa biraz çəkmişəm qızlar. Bolbol Nikoya baxın. İndi qarşıda görəcəksiz Nikoş yıxıldı, amma mən onu qaldırmadım. Niyəyə niyə görə, video çəkdimə görə yox. Adətən Nihat bəzi yerlərdə bəzən yıxıldığı zaman onu özüm bilərəkdən qaldırmıram, qızlar. Çünki istirəm ki, özü yıxıldığı zaman ayağa qalxmağı öyrənsin, öz ayaqları üstündə özü dayanmağı öyrənsin və belə. Yəni düşünməyin ki, video çəkirdi deyə. Yəni mən istəsəm bunu paylaşmaya da bilərdim, videonu yarımçıq da qoya bilərdim, amma təbii ki, uşaq yıxıldığı zaman hər yığıldığında qaçmaq düzgün deyil məncə çünki buraxmalıyıq ki özü öz ayaqları üstündə dursun özü yığıldığı zaman ayağı qalxmağı öyrənsin bacarsın. Hə qızlar. Demə bu həyatda ailə çox əhəmiylidir və ailə qurduğun insan düzgün seçim olanda təbii ki insan nə olur? Mutlu olur, xoşbəxt olur. Ailə məncə həyatda hər şeydir məncə düzgün seçilmiş ailə, düzgün ailə və təbii ki mən çox-çox xoşbəxtəm, çünki Allahıma nə qədər şükr etsəm azdır. Allahın həyat yoldaşım baxımından Allahıma nə qədər şükr etsəm azdır. Çünki Allah mənə e, hər baxımdan gözəl xasiyyəti olan, gözəl xarakteri olan, insanlıq olan, mənəviyyatı olan mənim m, daimi izləyicilərim e, yoldaşım haqqında haqqında paylaşdığım videolarda onun haqqında yetərincə nə cür insan olduğunu e, azdan çoxdan danışığımdan təxmin edə bilirlər. Hə, yenə yəni, Allahıma sonsuz şükürlər olsun ki, Rəbbim mənə ə, öz gəlbinə görə, öz ə, ürəyimin təmizliyinə görə və təbii ki, burada heç də şey olmayancam. Sadə, təvazökâr olmayacam qızlar. Düşünürəm ki, ə, həyat yoldaşımın mənim qarşıma çıxmağı əbəs yerə deyil, boşuna deyil. Çünki bu gün bu qəlbi daşıyıramsa, təbii ki, ə, hər kəs heç kim özünə kimi zayran öz natırış deyil. Həm hər kəs üçün özü möhtəşəmdir, özündən yoxdur, idealdır. Təbii ki, məndə, amma bir şeylər var ki, bəzən baxırsan, ə, qəlblərə baxırsan, sonra deyirsən ki, heç nə boşun-boşuna deyil. Hə, ona görə də bu gün bu qəlbə sahib olduğum üçün həyat qarşıma həyat yoldaşım kimi insanın çıxdığını ə hak etdiyimi düşünürəm. Təbii ki, o da məni hak etdiyini, onun da qarşısına mən çıxdığım üçün onun da gəlbinin hak etdiyini düşünürəm. Bir-birimizi tamamlayırıq hər baxımdan. Allah daimi olaraq ıı, Bu mutluluğu bizə yaşamağı nəsib etsin inşallah. Balamızın gözəl günlərini görək. Bu dünyaya bir dəfə deyil, min dəfə də gəlsəydim yenə də e, həyat yoldaşımla ailə qurmaq istəyərdim. Yenə də həyatımın yoldaşı, həyat yoldaşımın olmağını istəyərdim. Hər zaman kanalımı ilk açan gündən bilirsiz ki, yoldaşım baxımından hər zaman ağız dolsu danışmışam. Yəni boş-boşuna danışmamışam. E, kimsə görsün ki, mən mutluyam, xoşbəxtəm, xoşbəxtəm deyə yox, həqiqətən də, gerçəkdən qəlbimdən keçənlərdi ki, bunları danışıram da, bunları yaşayıram ki, bunları danışıram. Yaşamasam necə danışım? Daha sonra qızlar, biz bütün nişanı yola vərdik. Gəzdik, tozduq, çıxdıq, gəldik evimizə. Daha sonra gəlinimiz gəldi Bakıya qızlar. Ə, ölkəsinə qayıtmamışdandı. Biz onları apardıq, qonaq etdik biz deyəndə, yəni yoldaşım mən dedik qəşəng gənçlər olaraq getdi demək bibi heyvətdə yerləşən balıq evlərindən birinə qızlar reklam olmasın deyə ad verməyəcəm. Qəşəng biz balıq yedik, qızlar cavanlar da, elə cavanlar deyim ki, qocanmışlar. Yəni onlar onlar bizim yanımızda hələ uşaqlardı da. Hə, onlar da qəşəng balıq yemədi qızlar, onlar da qəşəng kebab istədilər. Qəşəng, gözəl bir gün keçirdik həqiqətən. Düzdür, Nihad arada imkan vermirdi. Bəzi məsəl üçün Nihad hələ yanımızda olmasaydı biraz daha oturardıq, amma Nihada görə tez durmalı olduq. Çox gözəl dincəldik qızlar, dənizin kənarında, təmiz hava ilə qəşəng doya-doya yeməyimizi yedik. Belə. Daha sonra getdik Tarqoviya qızlar, orada da qəşəng çay içdik. Orada da gözəl restoranların birində. Artıq reklam verməyəcəm. Əvvəl verirdim. Olduğum məkanların adını qeyd edirdim, amma indi qeyd etməyəcəm. Daha sonra qızlar. Sonra getdik Tarqovda da qəşəng oturduq, çayımızı içdik. Sonra qonaqlarımızı yola saldıq. Biz də çıxdıq, getdik evimizə. Belə qızlar. Allah hər zaman ıı, hər birimizə gözəl günlər yaşamağı nəsib etsin inşallah. Yaşadığımız günləri, gözəllikləri doya-doya yaşamağı nəsib etsin. Süfrələrimiz bol olsun, cibimiz dol olsun, ruzumuz bərəkətimiz bol olsun, halal olsun. Keçən dəfə Məhənnə damla deyir ki, əsas çox qazanmaq deyil, əsas qazandığının bərəkətli olmasıdır. Həqiqətən də elədi. Əsas bərəkətli olmaqdır ə e, fikrimdə idi ki, qardaşım qardaşım gilini nişandan sonra hələ onlar e, xariciyə qayıtmamış, belə qonaq edərdi edək onları, yəni onlarla bir yerdə zaman keçirdək. Da, təbii ki, hər şey də olduğu kimi, bu da istədiyim kimi oldu. Təşəkkürümü də bildirirəm yoldaşıma, həyat yoldaşıma. Hər şey üçün, istər yəni qardaşımın nişanında qızlar hər bir şeyi istədiyim kimi et, etməyim, istər gedib günlər nammama gəldə qalb, mamaya kömək eləməyim, burdan Şəmkirə qədər yoldaşımın hər maddi və mənəvi cəhətdən yanımda olmağı, qardaşımın nişanına istədiyim nişan hədiyyəsini almağı axam. İnşallah toy hədiyyəsi də var fikrimdə. İnşallah onu da almağa nəsib etsin Rəbbim. Toyda da qəşəng bir hədiyyə fikirləşirəm qızlar. Daha sonra, yəni hər baxımdan, istər maddi cəhətdən, istər mənəvi cəhətdən, hər baxımdan yanımda olan həyat yoldaşıma çox təşəkkür edirəm. Yaxşı ki var. Yaxşı ki mənim qarşıma çıxıb Allah bizi bir-birimizə çox görməsin. Muranı o feliya demiş. Uşaq da böyüyür, gələcəkdə ailəsini qurur, hər kəsin öz ailəsi olur, insana qalan həyat yoldaşı olur. Razılaşıram bu fikrlə. Təbii ki, övlad, yəni heç bir şeylə əvəz edilməyən bir şeydir. Övladın təyi bərabəri yoxdur. Ancaq ki, zaman gəlir, vaxt gəlir, qızlar övlad da böyüyür. Hər bir övladın öz ailə qurduğu belə deyim, həyat yoldaşı olur, yarı olur. Yəni evdən köçüb gedirlər də uşaqlar. Uşaq köçəri quşdur, evdən köçüb gedir və təbii ki, insan yaşlandıqca, yaşlandıqca anlayır ki, insana qalan ilə həyat yoldaş olunur. Ona görə də inşallah ki, Allah bizə yoldaşımla bərabər balalarımızın xoş günlərini görüb və qocalmağı bir yastıqda qocalmağı nəsib etsin inşallah. Qızlar demək ə, biz bibi heybətdən çıxdıq. Balıq evindən çıxdıq. İndi gedirdik tarqovya çay içməyə. Orda da oturduq. Qəşəng düzdür. Orda Nihat istədiyimiz kimi imkan vermədi. Çünki artıq yorulmuşdu, evə getmək istəyirdi. Bir də qızlar, kanalımda olan gözəl xanımlar, sizə də Allahdan hər daim xoş günlər arzu edirəm. Hər daim ürəyiniz istədiyi hər bir şey olsun. Allah gözəl qəlbinizə görə versin. İnsan məncə qəlbini təmiz saxlamaqaldı. Bəzən bəzi insanlara baxıram, deyirəm ki, bəzən baxanda deyirəm ki, həqiqətən bu insanlara yazığım gəlir niyə? Çünki çirikli qəlblə düşünürlər ki, nə isə əldə edəcəklər, çirkli qəlblə, pisliklə, mundarçılıqla, insanların xoş gününə sevinməməklə, insanların pis gününü oturub gözləməklə elə bilirlər ki, nəsə yaxşı bir şey olacaq, amma təbii ki, elə insanların həyatında heç də yaxşı bir şey olmur. Onlar elə başqalarının xoş günlərinə baxıb-baxı qalırlar. Ona görə də insan qəlbini təmiz saxlamalıdır. Burda qardaşım bizimizin servis edir qızlar. Künefeylə çay içdik. Məncə künefeyi sevməyən yoxdur. Həqiqətən də türk tatlılarının içində məncə ən dadlılarından biridir. Adətən türklər ə, paxlavanı, öz paxlavalarını daha çox sevirlər, ancaq məncə ə, yəni künefə paxlavanın yanında, yəni qat-qat Çox-çox dadlıdır. Daha sonra burada da qəşəng çayımızı içdik. Məkanın adını verməyəcəm qızlar, amma Tarqovda çox yerdə oturmuşuq. Burada oturmamışıq, heç buranın olduğunu da bilmirdim. Təsəvvür edin, Bakıda qala-qala buranın olduğunu bilmirdim. Amma çox oturduğumuz digər məkanlara baxanda buranın künefəsini daha çox-çox bəyəndim. Belə. Çayımızı da içdik qızlar, söhbətimizi də etdik. Şəkillərimiz falan çəkdik. Mən də biraz video çəkdim sizlərlə paylaşmaq üçün. Belə. İstər bu videomda, istərsə də bundan öncəki ə, qardaşımın ə, nişan Part 1, Part 2 videolarında yazmış olduğunuz hoş yorumlara görə çox sağ olun. Təşəkkürümü bildirirəm sizə. Yaxşı ki varsınız ki mən sizlərlə belə xoş günlərimi paylaşıram. Allah yazdığınız bütün xoş sözlü yorumlara görə hər birinizin o gözəl gəlbinə, ürəyinə görə versin inşallah bu gözəl günlərdən Allah sizə daha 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 da daha, daha, daha çoxunu nəsib etsin. İnşallah gələcək gələcəkdəki yoruluram yoxdur. Gələcəkdəki gözəl videolarım üçün daha doğrusu videolarımda görüşənə qədər özünüzə yaxşı baxın. Öpürəm sizi. Görüşərik. Hələlik.